göz salandığını qormaq üçün xüsusi bir pəhrizə gerek yoxdur. Göz e, digər orqanlar kimi orqanizmin qəbul etdiyi qida məsullarından özünə gərəkən, lazım olan vitaminləri və mineralları mənimsəyir. Bəzən orqanizmində bu vitaminlərin mənimsənilməsi problemi olur. Biz e, patientləri ümumi e, xəstəliklərlə məşğul olan mütəxəssislərə, terapevtlərə istiqamətləndiririk. Bəzi göz xəstəlikləri vardır ki, bunların e, təbii ki, profilaktikasında, misal olaraq yaşa bağlı makulodistrofiya xəstəliklərində e, xüsusi bir qida qəbulu rejimi məsləhətdir. Əgər çün faydası olan xüsusi qidalar, balıq, çərəzlər, kələm, kaha növləri və sitrus meyvələridir. Amma bunların da təbii ki, mütəmadi artıq qəbul edilməsinə gərək yoxdur. Profilaktik məqsədlə apteklərdə olan göz vitaminləri, minerallarını həkim təyinatı olmadan qəbul edilməsi doğru deyil.